ne derdi var, gel bana söyle kaynarım bana. Abele destana getirdim güller içinde, körpene derdi gel bana söyleme. Mən səni bəslərəm allar içində, qızım nədir dərdin gəl mənə söylə. Dəstana yetirdim dillər içində, qızım nədir dərdin dur mənə söylə. Görək qəndəf nə sərdidir. Çalalası. Ana mənim dərdim Noruz dərdidir. Mən çəkdiyim nazlı yarın balası. Ay ana mənim dərdim Noruz dərdidir. Sən necə balasan mən necə ana. Az qalır eşqindən ciyarım yana. Yedi oğlum bir yana sən tək bir yana. Qızım nədir dərdin gəl mənə söylə. Bir nağma yazmışam der babam xanına. Qoy qısasım qalsın haq divanına. Ölsəm qanımı qatın Noruz qanına. Ana mənim dərdim Noruz dərdidir. Biz sənə qurban olum Noruz bayramına nəyə kün qalıb ya üç gün qalıb. Mən görə niyə darıxırsan? Böyründə qarabaş dedi ki, xanım, vallah deyən sən bir şey başa düşmürsən. Dedi, nətər ay bala? Dedi, bu quyudakı Noruzdan ötürü deyir. Ondan ötürü ağlayır, ondan ötürü xəstələnib. Hə, başa düşdüm bala, qulaq as, qulaq as. Üstüne hakimi loğmanım, eylerem derdine davayı derman. Şahbaz da, Noruz da, gendefe kurban. Kızım ne derdi, dur bana söyle dedi, ele döy ayağına, kurban olun, kulak az. (Gülüyor)
Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, möhtərəm ozan sevərlər. Əzizlərimiz, biraz əvvəl proqrama başlayarkən Novruz Qəndab dastanından bir hissəni əbəs yerə sizlərə təqdim etmədik. Bugün o böyük azman sənətkardan danışacağıq ki, o səsi ilə, daşqın sellərlə, oynayan şimşəklə yarışırdı və şeirlərinin birində də elə bu haqda deyirdi ki, Əkbər nəğmə dedi yenə çöllərə, oynayan şimşəyə, axan sellərə. Bəli, 20-ci əsr Azərbaycan aşıqlığının görkəmli nümayəndəsi Aşıq Əkbər Cəfərovdandır bu buraxılışımız. Mən vaxtı çox aparmadan birbaşa mətləbə keçib proqramımızın qonaqlarını sizlərə könül xoşluğu ilə təqdim edirəm. Beləliklə, Aşıq Əkbər Cəfərov adına Tovuz rayon Mədəniyyət Evində Saz Dərnəyinin rəhbəri Cahandar Cəfərov, Ustad Aşıqımız Aşıq Dəmir Vəliyev, Aşıq Qələndər Zeynalov, Arif Cəfərov və Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti Aşıq Sənəti Kafedrasının müəllimi, hörmətli Aşıq Altay Məmmədov. Xoş gördüyəz qonaqlar. Dəyərli tamaşaçılarımıza onu da çatdırım ki, həm Cahandar müəllim, həm Arif müəllim böyük ustadın övladlarıdırlar. Bugün onlar həm ataları, həm də o böyük azman sənətkarı bizə məlum olmayan istiqamətdən, prizmadan təqdim edəcəklər. Cahandar müəllim, Aşıq Əkbər Cəfərov, onun doğulduğu, formalaşdığı mühit, bölgə və beləliklə Əkbər Cəfərovun o söhbətdən doğan portreti. Buyurun sizdən işləyək. Əvvəla İctimai Televiziyanın rəhbərliyi başda olmaqla bütün işçi heyətinə Aşıq Rəhbər Ocağı adından, öz adımdan dərin təşəkkürümü bildirirəm. Qorxmaz müəllim, sizə və sizin verilişinizə saz söz ömrü arzu edirəm. Təşəkkür. Mən ailənin ən kiçik evladıyam. Yəni, biz ailədə 7 uşaq olmuşuq, 4 oğul, 3 qız. Yəni, bu sənəti daşımaq mənim çiyinlərimə düşüb müəyyən mənada. Sırf aşıqlıqla məşğul olmasam da, yəni bu sənətdən uzaqda deyiləm. Aşıq Əkbər Cəfərov 1933-cü ildə Tovuz rayonunun Bozalqanlı kəndində anadan olmuşdu. Əvvəlcə sənətə bildiyimiz kimi balamanla başlamışdı, yastı balamanla, sonra ustadlardan dərs almışdı. Ən əsası onun ustadı Aşıq Qədir İsmailov olmuşdu. Onu da qeyd edeyim ki, Aşıq Qədir İsmailov Aşıq Hüseyin Bozalanının doğmaca bacısı oğludur, həm də yetirməsidir, tələbəsidir. Birbaşa Aşıq Əkbər sənəti Aşıq Hüseyin irsindən bağlıdır. Yəni, o məktəbin davamçısıdır. Mən qeyd edeyim ki, bu gün də gözlərimin önündədir. Yəni, o gördüklərim, o məclislər, onların apardığı məclislər. Aşıqa necə böyük hörmət var idi, necə böyük ehtiram var idi. Yoldaşlar da mənlə razılaşar ki, o zamanın toylarında, məclislərində aşıqların səsi sanki bulaq kimi qaynayardı. Yeri gəlmişkən onu da qeyd edeyim ki, yəni o zamanın toyları tam təbii şəkildə keçirilirdi. Yəni bugünkü kimi o səs gücləndirən aparatlardan istifadə olunmurdu. Onunla belə o toyların səsi, sədası çox uzaq məsafələrə gedib çıxırdı. Təbii ki, biz uşaq idi, yəni bizi mağara qoymurdular, biz mağaranın yan yörəsindən boylanırdıq. Necə maraqlı məclislər keçirirdilər. Yəni, yadıma düşən sənətkarlar, Aşıq İmran Həsənov, Allah rəhmət eləsin, bütün dünyasını dəyişən sənətkarlar, Aşıq İmran Həsənov, Aşıq Əkbər Cəfərov, bunlar qoşa zirvə idilər. Aşıq Ələsgər Tağıyev, Aşıq Əlxan Nüftəliyev, Balamançı Müseyev Abbasov, bunların əsas işlədiyi sənətkarlar bunlar idi. Ancaq Mahmud Məmmədov, Aşıq İmran Həsənov, bunlarla da bilavəsdə məclislərə çıxardır. Mikail Azaflı, böyük ozanımız. Allah hər birinə rəhmət eləsin. Nə yaxşı ki, Aşıq sənəti Aşıq Əkbər Cəfərov kimi böyük azman bir sənətkarı yetirə bildi. Aşıq Əkbərlə Aşıq sənətinin mənzərəsi tam və bütöv görünür. Mən sizə təşəkkürümü bildirirəm, dəyərli tamaşaçılarımız. Zilxan Aşıq Məktəbinin davamçıları bugün nə qədər varsa hər biri Aşıq İmran Həsənovun, Aşıq Əkbər Cəfərovun mənəvi varisləri, sənətinin davamçıları, onların şəhidləri sayılırlar. Bax, bugün sıralarımızı təşkil edən, elə ustadlıq dönəminə, mərhələsinə qədəm qoyan bu aşıqlarımız da özlərini mənən Aşıq Əkbərin şəhirdə hesab edirlər və bundan da böyük məmnunluq duyurlar. Mən hər üçünüzü dəvət edirəm möhtəşəm bir ifa arzusu ilə. Buyurun. Thank you.
Dəyərli tamaşaçılarımız, bəli, Aşıq Dəmir Vəliyev, Aşıq Altay Məmmətli və Aşıq Qələndər Zeynalov İrəvan Çuxuru havasını təqdim etdilər. Çox sağ olun, minnətdaram. O sondakı bayatı da ayrıca bir gözəllik qatmış oldu. Bugün daha böyük şövqlə oxuyursunuz, bu da səbəbsiz deyil. Ustadınıza ehtiram, sevin sizi belə gözəl oxumağa yaxşı mənada sövq edir. Əzizlərimiz, 1956-cı ildə Aşıq Əkbər Cəfərov gənc yaşlarında 1-ci Respublika Xalq Yaradıcılıq Festivalının lauriyatı və qalibi olur. Bir il sonra Moskvada keçirilən tələbələrin və gənclərin 6-cı İmumdünya Festivalında yenə də qızıl medala layiq görülür. 63-cü ildən Tovuz rayon Aşıqlar Ansamblinin bədii rəhbəri olur. Bütövlükdə Aşıq Əkbərlə bağlı hər nə varsa orada bir mübarəklik var, orada bir möhtəşəmlik var, orada ciddi bir sənət var. Aşıq Əkbər Cəfərov Azərbaycan aşıqlığının qızıl dövrünün ən görkəmli nümayəndəsidir. 20-ci əsr ifaçılıq tarixinin bir mənalı olaraq ən məhsuldar dövrüdür və o məhsuldarlığı, o zənginliyi, o möhtəşəmliyi Aşıq Əkbər Cəfərovun səsi olmadan təsəvvür etmək qeyri-mümkündür. Mən istərdim ki, Arif müəllimlə danışaq, tək atanız kimi yox, həm də bir sənətkar kimi Aşıq Əkbəri necə xatırlayırsınız? Sənətlə bağlı söhbət olanda təbiidir. Hər bir insan hansı sənətkarı dinləyirsə, onun səsinin birinci gözəlliyinə vurulur. Səsin incəliyi və gözəlliyi hər bir insanın qəlbində gözəl ruh yaradır. O ruhu da hər bir sənətkar yarada bilmir. Sənətkar olmaqdan ötürü ustad sənətkardan dərs almaq lazımdır. Məclisdə sənətkarların danışdıqları, dedikləri sözlərin hamısı el oba üçün nətər deyim, qəhrəmanlıq dastanlarından danışırdı el obanı sevmək üçün. Məhəbbət dastanlarından danışılırdı, məhəbbətin tərənnüm olunması. Yəni, o vaxtı sənətkarlar insanların formalaşmasında böyük əməklər olublar. Ümumiyyətlə, xalqın milli şüurunun formalaşmasında, deyək ki, yazıçıların, ədiblərin, dövrün qabaqçıl insanların xidmətləri qədər aşıqların da böyük xidməti olub. Bəli. Aşıqlar tək o musiqi zövqünün formalaşmasında iştirak etmirdilər. Aşıqlar dövrün bilgili adamları idilər. Onlar o insanların milli təfəkkürünün formalaşmasında söylədikləri havalarla, dastanlarla, fikirlərlə önəmli rol oynayıblar ki, onlardan biri də elə Aşıq Əkbər Cəfərovdur. Aşıq Dəmir Vəliyev, siz həm Aşıq Əkbəri, həm Aşıq İmranı çox gördünüz. Bir şəhər kimi onların qulluğunda durdunuz. Hansı xatirələr var? Bizim üçün bugün sizin fikirləriniz daha maraqlı olacaq. Çox sağ olun, hörmətli Qorxmaz müəllim. Mən bugün qürur duyuram ki, fəxr edirəm ki, sağlıqlarında mən Aşıq Əkbər Cəfərovla
üzbəyüz canlı təmasda olub, yaxından onun sənət işığından az çox gücüm yetən qədər mən də bəhrələnmişəm. Baxma ki, ustadım Aşıq İmran idi. Yəni, mən eyni zamanda Aşıq Əkbər Cəfərovdan da bir çox havaları öyrənmişəm, ustad hesab edirəm. Mən Tovuz rayonunda ustada qulluq edərkən, Aşıq Əkbərlə bir çox tədbirlərində, Sovet dövrünün yəni vaxtında məhsul bayramı konsertləri olardı. Rayonlarda, qastrol səfərlərdə, el şənliklərində bir çox canlı, yəni toylarda deyim, tədbirlərdə bahəm oxumuşuq. Xüsusən də o vaxtı bir neçə aşıq dəstəsi gedərdi bir tədbirə, toyda. Orada Aşıq Əkbərlə Aşıq İmran Həsənov qoşa oxuyardılar. Bunlar meydana çıxanda hər kəs öz yerində çəkilərdi və mənim yadımdadır bugünkü kimi bu iki ustadın fikirlərini bir-biri haqqında bu xalq bəzən sual verirdi ki, Aşıq İmran, siz Aşıq Əkbərin sənətini necə dəyərləndirərdiniz? Deyirdi ki, Aşıq Əkbər Cəfərov Aşıq sənətinin bir nömrəli havaşünası və ən kamil ifaçısıdır. Aşıq Əkbərə deyəndə ki, Aşıq İmran haqqında sizin fikriniz nə ola bilər? Deyərdi ki, oğul, Aşıq İmransız sənəti təsəvvür eləmək olmaz. Aşıq İmran Həsənov Aşıq sənətinin bütün parametrlərində zirvəyə qaldırdı. Aşıq sənətini səhnə mədəniyyəti ilə, qəhrəmanlıq havası ilə və onun o şoqlu eşq sənətini heç kim ola bilməz ki, sevməyə. Ona görə Allah bu iki dahi ustada rəhmət eləsin. Bizim də borcumuzdur, gücümüz yetən qədər onların havacatını, sənətini, sözlərini yaşadaq. Təşəkkür edirəm, əziz və dəyərli tamaşaçılarımız. Gəlin, yenidən lintin yaddaşına üst tutaq. Aşıq Əkbər Cəfərovun səsini dinləyək. Buyurun. Nəymətsə də gözəl şeir, şair olan qəlb.
Bəli, möhtərəm tamaşaçılarımız, Aşıq Əkbər Cəfərovun lent yazısını dinlədik. Aşıq Əkbərdən bugünə qalan nə qədər lent yazısı varsa, hər birini əzizliklə qoruyuruq. O ifalar sıradan bir aşığın ifası deyil. Sözün həqiqi mənasında akademik səviyyədə oxunmuş havalardır. Səs imkanları və o səsin genişliyindən düzgün istifadə qaydaları özü böyük bir məktəbdir. Və gənclərimiz məncə düzgün sənət öyrənmək istəyirlərsə, kamil bir sənətkara çevrilmək istəyirlərsə, bax bu qəbil sənətkarların ifalarını tez-tez dinləmək məcburiyyətindədirlər. Bu sözü xüsus olaraq deyirəm. Yaxşı sənətkar olmaq üçün o ifaları dinləməlisən. Candar müəllim, deyilənə görə Aşıq Əkbər həm də gözəl muğam bilicisi idi. Hansı ki, bəzi havalarda onun o muğamlarımıza bələdçiliyi də özünü göstərir. Bu barədə nə kimi faktlar var? Kimdənsə muğam dərs almışdı, yoxsa o fitri istedaddan doğan, deyək ki, havaları belə bilmək idi? Bəli, fitri istedad əsas rol oynayır burada. Dərs almaq şərt deyil, Qorxmaz müəllim. Yəni, insanın gərək canında, qanında o istedad qaynasın ki, doğrudur, mən bildiyimə görə dərs alıb, ancaq dəqiq deyə bilmərəm kimdən, ancaq dərs alıbdır. Ancaq bilavəsdə özü inkişaf elətdirdi onu. Özü daim marağında oldu. Hətta mən baxırdım, deyədi, uşaq idim. Görürdüm ki, bir muğam konsertim olanda, ya televiziyada, çox diqqətlə izləyərdi onu. Hələ öz iradını da bildirərdi ki, bunun burasını belə eləsə daha gözəl olardı. Hə, öz fikrini bildirərdi, mən uşaq idim fikrini. Baba Mahmudoğlu bir dəfə bir konsert öncəsi xanəndələrə deyir ki, vaxtımız var, gəlin piyanoda səsinizin imkanlarını yoxlayaq. Və nəhayət deyir ki, Aşıq, xanəndələr bitdi, bəlkə sənin də səsini dinləyək. Aşıq Əkbər də belə çox şövqlə yaxınlaşır və deyir, elə möhtəşəm bir səslə oxudu və o qədər zil pərdələrdə gəzişdi ki, xanəndələr belə alqışladı. Hə. Yəni, Əkbər Cəfərov həqiqətən bülbülü idi, sənətin bülbülü. Qorxmaz müəllim, üzr istəyirəm. Aşıq Əkbərin zəhmətinlə bərabər bunu unutmaq lazım deyil ki, Aşıq Əkbərə uca tanrının bir xüsusi bir vergisi, bir bəxş etdiyi bir sənət vergisi var idi. Baxın, Aşıq Əkbər bir neçə muğam oxuyub, Çaharca və digərlərini. Özü də o qədər dəqiq oxuyardı ki, mən deyə bilərəm ki, Aşıq Əkbərin sənətini bugün sinəsinə saz götürüb, səs imkanı çatan hər bir aşıq çalışmalıdır ki, onu məktəb kimi yaşatsın, gücü yetən qədər davam etdirsin. Çünki Aşıq Əkbər həm zəhmətin nəticəsi, həm də Tanrının, uca Allahın ona verdiyi bir sənət vericisidir. Bunu biz yaşatmaq doğrudur. Borcumuzdur. Və o zil, hüdudsuz səsi, mülayim və təbəssümlü üzü o qədər gözəl tamamlayırdı ki. Çox qəribədir ki, Aşıq Əkbər həm bəm köhdə, həm orta köhdə, həm zil köhdə elə ustalıqla oxuyardı ki, elə bil ki, Tanrı bu ustadın səsini bütün köklər üçün yaradı. Söz-söz çağırar, xatirələr bir-bir çözələnir. Bunlar da gözəldir, amma tamaşaçılarımızın musiqi intizarı da var, biz o intizara son qoyaq. Əzizlərimiz, Aşıq Əkbər Cəfərov əvvəzsiz havaların mahir ifaçısı idi. Təxmisi burada xatırlamaq olar, qaytağını, zil qaytağını xatırlamaq olar, Koroğulların bütün dastandakı havaların hamısını bir-bir qeyd etmək olar. Aşıq Əkbər çox qədim, çox klasik havaları möhtəşəm oxuyubdur. Və o havalardan biri zil qaytağı demək olar ki, aşıqların repertuarında bugün az-az görünür. Sağ olsun, dəyərli aşıqlarımız təqdim edəcəklər. Havanın əvvəlinə adət üzrə Aşıq Əkbərdən qalan qayda ilə bir çoban bayatısı ardınca görün necə dinamik bir zil qaytağı səslənəcək, buyursunlar. Thank you.
Dəyərli tamaşaçılarımız, bəli, üç gözəl sənətkarımız Aşıq Altay Məmmədov, Aşıq Dəmirvəliyev və Qələndər Zeynalov zil qaytağını təqdim etdilər. Çox sağ olun və yeri gəlmişkən Aşıq Əkbər İfa Məktəbinin davamçılarından biri də Aşıq Altay, siz sayılırsınız. Ustadı gördünüzmü? Ondan bağlı hansısa xatirələriniz, fikirləriniz necədir ümumilikdə? Ustadı mən çox təəssüf ki, görə bilmədim. Ancaq ustad əlbəttə bizim mənəvi ustadımızdır. Ustadın lent yazılarına mən körpəlikdən qulaq asmışam, ondan bəhrələnmişəm, ondan yanaşı həmin mühitdə olan böyük ustadların, Aşıq İmran Həsənovun, Əlxan Niftaliyevin, Mahmud Məmmədovun, eyni zamanda Aşıq Kamandarın, Azaflı Mikailin lent yazılarına həmin zamanlar qulaq asmışam və bu aşıq sənətinə məndə maraq yarandı və onu qeyd edeyim ki, Qərb aşıq mühiti deyəndə biz böyük geniş bir ərazini nəzərdə tuturuq. Bu mühitin içərisində qüdrətli sənətkarımız Aşıq Əkbər Cəfərov öz layiqli məktəbini yarada bildi. Doğrudan belədir. Və bayaqları Aşıq Dəmir də qeyd elədi. Xoşbəxtlikdən bu dövrdə İmran Həsənov da bunun tərəf müqabili kimi meydanda var idi və bunların sağlam rəqabəti, bunların hər ikisinin parlayıb üzə çıxmağında, hər ikisinin məktəbinin qüdrətli olmağında böyük rol oynadı. Haqlısınız, haqlısınız. Və bir şey də qeyd edeyim ki, Qorxmaz müəllim, deməli, Aşıq Əkbərin icazkar səsindən, onun yüksək səhnə mədəniyyətindən, böyük ustadlığından danışarkən, eyni zamanda yaradıcılığından, şiir yaradıcılığından, dastan yaradıcılığından da danışmaq lazımdır ki, biz baxırıq, Aşıq Əkbər çox özünün yaxşı şiirləri var, divaniləri var, təcnisləri var, qoşmaları, gərayları və eyni zamanda digər böyük ustadların şiirlərinə də ikinci bir həyat verdi. Məsələn, Xəstə Qasımın, Abbas Tufarqanlının, Aşıq Ələsgərin, Mirzacanı üstündə oxuduğu Dərdim çoxdur dindirməyən Hazarat məni bir ala göz ceyran öldürür. Mirzacan üstündə. Və yaxud müasir şairlərimizdən İlyas Tapdığın, digər Azaflı Mikailin şiirlərini Səməd Vurğunla Aşıq Şəmşirin dəyişməsini Aşıq Əkbər və Aşıq İmran nə qədər gözəl oxudular. Haqlısınız. Səməd Vurğunun şairinə tez qocaldın sən təxmislə oxuduğu nə qədər möhtəşəm oldu və yaddaşlara yazıldı. Haqlı buyurursunuz. Bəli, yəni Aşıq Əkbər Cəfərov qüdrətli bir məktəb yaratdı və bu məktəb nə qədər ki zaman var, aşıq sənəti var, əlbəttə Aşıq Əkbər də var olacaq. Sənətdə zirvədə dayanacaq. Bəli, əzizlərimiz, Aşıq Əkbər Cəfərov tək ifaçı aşıq deyildi, həm də yaradıcı aşıq idi. Şeirləri də yetərincə məşhur idi. Məclisimə gələn gözəl, halın yaman hal görünür, xatirinə kim dəyibdi, yanaqların al görünür. Və yaxud da ki, dünən əmi dediklərimin qızları bugün mənə Əkbər əmi dedilər. Görün, nə qədər gözəl, nə qədər belə reallığı ifadə edən misralarla ərsəyə gəlib bu şeirlər. Və yaxud da ki, qoydurum dolanım sənin başına, dağları vüqarlı Azərbaycanım, buğanı ceyranlı, milli turaçlı, gəncəsi çınarlı Azərbaycanım. Yəni, bütün misraları yaddaşı əbədi həkk olub. Aşıq Əkbərin də, digər şairlərin də sözünü belə uğurlu eləyən elə Aşıq Əkbərin öz səsi idi, səsinin ecazkarlığı idi. Hətta əksər aşıqlar istəyir də Aşıq Əkbər kimi oxusun, öz sözündə də var. Öz kəndini öyən çoxdur, sinəsinə döyən çoxdur, Əkbərə də deyən çoxdur, ax yerinə mən olaydım. Biraz əvvəl dediniz ki, Aşıq Ələsgərin sözlərini oxumuşdu. Həmin sözlər bir gözəl Azərbaycan filminin musiqi həllində çox önəmli rol oynadı. Əzizlərimiz, bəli, Böyük Dayaq filmində Aşıq Əkbər Cəfərovun səsindən rejissor Həbib İsmailov uğurla istifadə edir. Gəlin, Böyük Dayaq filmindən qısa bir fragmentə tamaşa edək. Aşıqda, bəli. Bir iş gəlmə gözəllənə desənə. Yox, yox, bacarmaram. Oxuyacaqsan, başını tutma. Mən bacarmıram. Bax, indi yaxşı çalıb oxu, hep başını sağ ol. Al. Ölməyəsən, apərişən, işin gücün çalıb oynamaq olasın. Sağ ol, patron. Xeyrə şərə yarayan adamsın. Kılıçlı tüfəksiz alır canımə, bilən yoxdur filhanı. Çalma. Falandır, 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 gözüm öldürəm. Bilən yoxdur. Belə getsə pərşən əldən çıxdı. İt də getdi, ip də getdi. Falandır, falandır.
Əzizlərimiz, bəli, Böyük Dayaq filmindən fraqmenti izlədik. Aşıq Əkbər Cəfərovun əvəzsiz səsi, ifası bu filmi yadda qalan etdi. Digər bir filmdə, Ögey Ana filmində də Aşıq Əkbər Cəfərovun səsindən istifadə olunmuşdu. Ümumiyyətlə, Əkbər Cəfərovun bəstəkarlığı nə səviyyədə idi? Özünün bəstələdiyi havalar var idi mi bu barədə? Yaradıcı aşıq kimi onun özünün də havaları olub. O Ögey Ana kinosunda onun özüdür orada, özünü çəkiblər. Balamansı da Abbas İsmailovdur, səhv eləmirəmsə. Və ümumiyyətlə, indi bu sənətlə bağlı deyirsiniz, mən biraz çətinlik çəkirəm, nə mənada? Bütün evlatlar atasını çox sevir, atasını tərifləyir. Bu təbiidir. Amma bilirsiniz, o sənətkar kimi o sənətdə də sözünü deyib, yoldaşlarla söhbət düşəndə, haradasa görüşəndə, indi məni tanımayan onunla təqdim eləyəndə elə hamı bir dənə söz deyir ki, valla, Ögey Ana kinosunu gözləyirik ki, o siyə qulaq asaq. Doğru buyursunuz. Filmlərdə çox uğurlu istifadə olundu o səsdən. Özünün, səhv etmirəmsə, Leyli və Məftun adlı bir dastan olmalıdır. Var mı belə bir dastan? Var, var. Başqa nə kimi Aşıq Əkbərdən deyək ki, geniş tamaşaçıya məlum olmayan müsbət tərəflər var ki, onu biz təqdim edək bugün. Məsələn, mən eşitdiyimə görə ustadlardan bir hava var ki, təxmis havası, təxmis şiir şəkil daha doğrusu. Beşlik demək. Beşlik, bəli. Bildiyimiz kimi bu Səməd Vurğunun sözünü oxuyub, Səməd Vurğunun yubileyində həmin havanı özünə məxsus oxuduğuna görə elə yəni təxmis şiir şəklinin adınla da o hava adlanıb. Neyməzsə də gözəl şiir, şair olan qəmdə yeyir. Bəli, həmin bu şiiri ancaq biz Əşıq Əkbərdən eşitmişik. Oynaq, şux, özünə məxsus. Qəhrəmanım deyirsən yenə Əkbərin möhtəşəm ifası. İravan Çuxuru hələ bir orta saritəli oxuyub. Möhtəşəm, dağlar rədifli şeir. Göyçə Gülü ki, iki şeir daha çox oxuyub. Biri öz şeiri Yaşıl Don geyindi, yenə çöl şəmən. Biri də Vaqifin bir şeirini oxuyub. Hər ikisi çox möhtəşəmdir. Yəni, Aşıq Əkbərin səsi ilə ən zəif şeiri belə sənət əsərinə, şedevrə çevirmək olardı. Dəyəri tamaşaçılarımız, Aşıq Əkbər Cəfərov dövrün ən tanımış aşığı olub. Bunu hər birimiz bilirik. Təsadüfi deyil ki, o şöhrət ordeninə, əməkdar mədəniyyət işçisi fəxr adına layiq görülüb. Bax, bütün bunlar Aşıq Əkbər Cəfərovun həm xalq tərəfindən, həm də dövlət tərəfindən sənətinə verilən yüksək qiymətin təzahürüydü. Mən düşünürəm ki, Aşıq Əkbərdən həm də sizə o irsən keçən bir bacarıq da qalıb ki, siz də gözəl saz ifaçısınız. Biraz əvvəl qeyd etdiniz ki, Tovuzda Mədəniyyət Evində Aşıq Dərnəyinin rəhbərisiniz. Bəlkə bir Əkbər sevərlərə Əkbər övladı kimi bir hava bəxş eləyəsiniz. Olur. Buyurun, söz sizindir. Yaquba sir söyləmək çətindir. Sirrini aləmə car eylər. Namərd sənə bir gün şöhrət verərsə, dünyanı başına dar eylər. Bir kişinin əsli zası olmasa, xislətində polad qası olmasa, haqqa doğru etiqası olmasa, hər yerdə özünü xar eylər. Gözəl misal çəkib ulu babalar, zəhməti sevənin adı ucalar, xəzinən olarsa dilin də olar, insana köməyi var eylər.
mərd adamın xalqa dəyər köməyi, zay olmasın qoy çəkdiyi əməyi, artıq danışmağı, artıq gülməyi Əkbər öz kəndinə ar eylər eylər. Çox sağ olun, minnətdaram Cahandar müəllim. Hər halda Əkbər sevərlər sevinirlər ki, onun ocağında, sazın keşiyində duran insanlar yenə də var. Ümid varam ki, sizdən sonra gələn nəsillər yenə də Aşıq Əkbər adına, onun sənətinə urvat gətirəcək gözəl sənətkarlar ola biləcəklər. Necə ki, onun səsi pərdiyə sığmırdı, onun səsi ki, sərhədləri aşıb keçirdi, bir efir saatı da Aşıq Əkbərlə bağlı fikirləri əhatə edə bilməz. Hər bir halda. Aşıq Əlixanı da xatırlayaq bu arada, Aşıq Əkbərin çox layiqli davamçılarından biri şəirdi. Hansı ki proqramın əvvəlinə biz elə Novruz Gəndab dastanında Aşıq Əkbər və Əlixan Neftəliyevin qoşa ifasını təqdim elədik. Mən sizin hər birinizə bu görüşdə iştirak etdiyinizə görə təşəkkür edirəm. Aşıq Əkbər, Aşıq İmran, Mikail Azaflı, Kamandar Əfəndiyev, Şakir Hacıyev, neçə-neçə digər sənətkarlar, İsfəndiyar Rüstəmov, yəni bu aşıqlarımızın hər biri Azərbaycan mədəniyyətinin necə deyərlər, mayakları olublar. Bunlar günəş kimi doğdular bu sənətin üstünə. 20-ci əsr ən rəqabət dövrüdür aşıq sənətinin. Və bugünkü aşıqlıq məsələ 20-ci əsrdəki o rəqabətə, o sağlam təmələ borçludurlar. Hər biriniz elə biləm o ustadların adını uca tutacaqsınız. Öz şəhidlərinizə də belə ustadlarla bağlı xatirələri çatdırıb gələcək nəsillər üçün də Aşıq Əkbəri, Aşıq İmranı və digər sənətkarları necə deyirlər, duru və diri saxlaya biləcəksiniz. Yenidən görüşmək arzusu ilə sağollaşırıq sizlərlə. Yekuna dair bir iki kəlmə. Çox sağ olun Qorxmaz müəllim. Məndən öncə sənət dostlarım da, eləcə də ustadın evladları öz fikirlərini bildirdilər. Aşıq sənətində Əkbər Cəfərov sənət zirvəsində özünə layiqli yer tutan ustadlardan biri və birincisi oldu. Xoşbəxt o sənətkar idi ki, həm bülbülün cəhcəhi, həm kəhliyin qaqqıltısı onda, yəni ustadda cəm olmuşdu. Biz sənət adamları da cəhd edirik ki, Əkbər Cəfərovun o kəhlik qaqqıltısından, bülbül zümzüməsindən gücümüz çatan dəngli götürüb gələcək nəsilə çatdıraq, Əkbər Cəfərovun cəhd edirik ki, davamçısı olaq. Allah rəhmət eləsin bütün ustadlara. Amin. Aşıq Əkbər deyirdi ki, görən mənim kimi zil kökün üstə misrini oxuyub çalan olarmı? Həqiqət ucundan olubən xəstə saz sözün qeydinə qalan olarmı? Elə aşıq var ki, tel aşıqdır. Elə aşıq var ki, yel aşıqdır. Elə aşıq var ki, el aşıqdır. Dədələr dediyi yalan olarmı? Könül əcəl cəmin içəndən sonra, bir ağır yuxunu seçəndən sonra, bu fani dünyadan köçəndən sonra, Əkbəri yadına salan olarmı? Çox sağ olun. Sizin xidmətiniz əvəzsizdir. Mən bir daha təşəkkürümü bildirirəm sizlərə. Minnətdaram, təşəkkür edirəm. Onun adlığınız üçün, ustadları yad elədiyiniz üçün. Var olun. Dəyərli sənətkarlarımız, hörmətli qonaqlarımız, hər birinizə minnətdaram. Aşıq Əkbəri yada salmaq mənən özümüzün də saflığımız və duruluğumuz etibarilə vacib idi. Çünki gənc nəsilə bu sənətkarları çatdırmaqla sənətin sabahını əmin əllərə ötürməliyik. O təməllər möhkəm qoyulmalıdır, sağlam olmalıdır. Bax, beləcə əziz və möhtərəm televiziya tamaşaçıları, sevdiyiniz, seçdiyiniz, qəlbinizdə hər zaman yerini uca tutduğunuz nəhəng bir aşığımızdan, böyük ozanımızdan Əkbər Cəfərovdan danışdıq, saz dilində və ozan dilində. Salamat qalın.
sözlərində yoxdur yalan. Sözlərində, sözlərində yoxdur yalan. Köylü şəhli oldu talan. Köylü şəhli oldu talan. Zavallar, zavallar eşqə salan. Zavallar, zavallar eşqə salan. Ağzımda xal görünür. Ağzımda xal.